بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين وهو خير الناصرين والمعين الصلاة والسلام على سيدنا ونبينا أبي القاسم محمد اللهم صل على محمد وآل محمد إلهي أنفقني بالهدى والهمني التقوى İmam Baqir Aleyhisselam'a məzlumana şəhadət münasibəti ilə başdan mövlamız İmam-ı Zaman Əccəlallaha fəradaha şərif Ərbəhna və həl-fida olmaqla sizə əzlərə təsliyyət ərz edirəm. Bildiyimiz ki, İmam Baqir Aleyhisselam bizim 5-ci imamımızdır, 5-ci məhsul imamımızdır. Hər imamın dövründə olduğu kimi İmam Baqir Aleyhisselamın da zamanında siyasi və istimai vəziyyət heç də ürək açan deyildi. Hətta demək olar ki, İmam Baqir Aleyhisselamın zamanında zaman elə bir zaman idi ki, elə bir şərait üzrəmişdi ki, əksər şiələr, əksər zamahat imamı imam üçün bilmirdilər. Cabir ibn Abdullah Əsəri eşitmişiz ki, Peyğəmbərimizin məxsus sahabilərindəndir. Yəni, təxminən 7 dənə məsum görür. Peyğəmbəri görür, Xanım Zəhra sallallahu əleyhi və səlləm görür, Əli əleyhissəlam görür, İmam Həsəni görür, İmam Hüseyni görür, atası İmam Səccadı görür və İmam Baqir əleyhissəlam görür. Cabir ibn Abdullah Ənsari Peyğəmbərin zamanında olanda Peyğəmbər buyurmuş ki, Cabir, bir zaman gələcək sən mənim nəslimdə olan birinin zamanına şimdi yaşayacaqsan. Ki onun adı mənim adım, künyəsi mənim künyəmdir və zahirdir, mənə çox oxşayan olacaq. Ki o ilimləri yaran, Baqir oğlu olacaq. İmam Baqir əleyhissəlamın zamanında ki, Cabir ibn o zaman için yaşayır. Bir neçə rəvayət vardı, o rəvayətin birincisi və qəbul olunması rəvayətidir ki, Cabir ibn Abdullah Ənsari bir gün küçədə imamı görür, əlamətdən imamı tanıyır. Yaxınlaşır imama, salam verir, buyurur ki, bəli, mən İmam Baqirəm, İmam Zeynəbdin oğluyam. Orada onu qızağlayır, öpür, imamı ziyarət edir və buyurur ki, Cəddin Rəsulullah buyurur ki, mən səni görəcəm, sən ona bənzərsən, künyəm və adı onun künyəsidir və buyurur ki, mənim salamı çatdırırsan ona. Bunu geri etmək istəyirəm ki, bütün imamların dövründə olduğu kimi əmədə rəqi ilə nədir? İmam Baqir Aleyhisselamın zamanında da əksər imamlar, əksər zamahat imamlar tanımlar. Yəni, şiirlərin əksəriyyət imamı İmam Baqir Aleyhisselamın imamı kimi tanımlar. Bilmədi ki, xəlifə imamı, məsum imam İmam Baqir Aleyhisselamın. Bəziləri qorxudan, həqiqətən bilmirlər, təqiyyə bilmirlər ki, həqiqətən cahiliyyətdən bilmirlər ki, İmam Baqir Aleyhisselam dövrünün məsum imamıdır. İmamın məzlumiyyəti buradadır ki, İmam Baqir Aleyhisselam Cabirə buyur ki, Cabir, bir gün gedək məhcidə mən əyləşir şimdərdə, səni otur mənim yanımda. Ki, mən orada eyni zamanıdır, ay zamanıdır. Mən İmam Baqirəm, Baqir oluyormam, mən məsum imamam, Allah tərəfindən səslənir imamam. Səni təsdiq edəm. Baxın, səhabə, Peyğəmbəri imamın səhabəsi imamı təsdiq etmişsə imamsan. Gör, cəmiyyət nə qədər xarabalanmışdır ki, zamanın imamı tanımlarlar. Orada ki, bu imam buyurdu ki, mən cəmiyyət edəcəm ki, ay cəmiyyət, imam Baqir əleyhissəlamam, mən məsumam, sən təsdiq edəyərsən. Əgər sən təsdiq edəsən, cəmiyyət edəcək ki, bəli. İmam Baqir düz deyir ki, Cabir ibn Abdullah Ənsari Peyğəmbəri görüb, içində məsum görüb, bu doğru deyən birisidir ki, bəs həqiqətən İmam Baqir əsəl imamdır. Baxın, elə bir imam ki, Baqir ilmdir, elmləri yarandı, elmləri yarandı. Bu ləqəb yalnızdır, yalnız Əyyim əleyhissalamın içindən İmam Baqir əleyhissalamın verilib. Və İmam Baqir əleyhissalamın təbliğatları təxminən 4-10 min arasında tələbə yetişdirir İmam Baqir Aleyhisselam. İmam Baqir Aleyhisselamın o təbliğatı tələbələrə verdiyi dərs bahis olur ki, İmam Səccad Aleyhisselam, İmam Sadiq Aleyhisselamın zamanında universitetlər, İslam universitetləri yarandı, mədrəsələr yarandı, tələbələr çoxaldı və bu günə kimi yerdə yetişir.
Baxmayaraq ki, dediyimiz kimi, cəmiyyətdə imam, cəmiyyətin əksəriyyəti imamı mümkün bilmirdilər, təqiqə üçünlə ki, həqiqətdən bilmirdilər. İmam Baqir əleyhissalamın o az şiyyələrin içində imamın hürmətin sındırmaqdan ötürü, imamın nüfuzun cəmiyyəti salmaqdan ötürü xəlifələr əllərinə gəldiyi qədər pis bilirlər atırlar. İmam Baqir əleyhissalamdan bulaşıyor. Hişam bilmelik, Nenatullah'ın vaxtındaki imamında o şeratı geçirdi axırda. Onun zamanında Hişam bilmelik müxtəlif din firqələrinin alimlərini dəvət edirdi. Ki, imamla bəhs edəsiniz və imamı sınırsın. Amma bədbəxtlər bilmirlər ki, imam Baqir əleyhissalam imamdır, məsumdur, Allah tərəfindən onlara elmi verilibdir. Elm nədunisi vardı, onların elmi ustazdan, dərs oxumağından, kitab oxumağından gəlməyibdir. Onlara ilə Allah tərəfindən verilibdir. İstər deyil, istər deyil, qeyri deyil, dərslər olsun. Bütün ilim Əyyəmə əleyhissalama Allah tərəfindən verilmişdir. Hişam ibn Məlik bir gün məclis təşkilini böyük-böyük alimləri dəvət edir müxtəlif firqələrdən. Məxsusən Məsihi, Hristiyan Episkopun böyüklərini çağırır. Orada bir alimləri deyil, Məsihləri. Çağırır ki, imanın bəhsələsini, şiirlər yığışır, cəmiyyət yığışır. Hişamın məqsədi bu idi ki, imamın məqamını sındırsın, imamın nüfuzunu sındırsın cəmiyyətdə. İmamla bunlar arasında bəhs qaranır. Bu, Məsihi Episkopu buydu ki, imama, sən müsəlmanların alimlərindənsən, yoxsa zahirlər, nadanlarındansan. İmam buyurdu ki, mən nadanlarından deyiləm. Demək ki, alimlərindənəm. Buyurdu ki, nadanlardan deyiləm. Buyurdu ki, mən əvvəl sual edirəm sənə, yoxsa siz mənə sual edirəsiniz. İmam buyurdu ki, buyursan sualı sorayım. Bu Məsihi Episkopu, imama sual verir ki, siz gidirsiniz cənnətdə, beşdə, burada çaylar axır, meyvə ağacları vardır. Bunlar meyvə ağacları yediyəcən azalmır. Bu çaylardan istifadə, bu şirin çaylardan istifadə edinə qədər istifadə edəsən azalmır. Bunlara dediklərini siz dininizdə, dininizdə bir dəlil, dininizdə bir sözü verir şeylər var. Sizdə buna aid dəlil var ki, dünyadan mənə deyəsən, ama bu ki, bəli. Buna bizim bu maddi alimə, maddi buna bir dəlilimiz var. Bu ki, dəlil nədir sizin ki, üstü heçdə edilmə və yetsən azalmayacaq. Çaydan içəcəksən, şirin suyun qulağından içəcəksən, azalmayacaq. Dəlil nədir mən buyurdu ki, dəlil bu maddi aləmdə olan, maddi dünyada olan həmən o alov məşəlidir. Alov məşəli nə qədər istifadə edirsən, 10 dənə də o bir dənə alov məşəli üçün 10 dənə alov yandırasan, o yandırdığı bir dənə alovla heç bir şey azalır, olduğu kimi. Və bu cavabı verəndən sonra Məsihi Episkopu rüsvay oldu. Bu üç ay zaman siz mənə bura rüsvay demək üçün çağırmışsınız. Yadda ki, burada imam dahil olmasın var. İmam Baqir əleyhissalamın bizlərə bir neçə tövsiyələri var inşallah onların bir söhbətin qurtarına. Cavabı ilə bu hər sahibə xərcələdi Peyğəmbərin məxsus sahabəsi olub. Ömrünün son sahalarında İmam Baqir əleyhissalam bir çox vəsiyyətlər eləmişdir. Bu vəsiyyətlərdən biri də Cabir ibn Əbdül Ənsar idi. İmam Baqir əleyhissalam buyurdu ki, ya Cabir, o sikə bir xəbisən. Cabir sənə 5 dənə şeyi vəsiyyət edir, 5 dənə yerdir. Birincisi nədir? Birincisi bu ki, inna zulimtə təlatəllim. Cabir, əgər sənə bir zülüm eləsə, haqqında zülüm eləsə, nə bağda səndən zülüm eləyəsən, qarşılığını zülüm əslə eləmək. İkincisi bil ki, bəin xalukə fəla təxun. Əgər nəuz bilməsəyə sənə xəyanət eləsələr, mal dövlətdə, sözdə, vəətdə sənə əgər xəyanət eləsələr, Cabir sən əslə xəyanət eləmək. Bu, ümumi bir məsələdir, bu, ümumi bir sifarişdir, vəsiyyətdir. Yəni, müsəlman olaraq, qeyri bir müsəlmana, ateistə, yahudiyə, xristiyana belə nədir, nəsan, xanaq edə bilməz. Bizim deyimizin göstərişidir. Üçüncüsü bu idi ki, də in kudubət fəla təvzəm.
Əgər sən yalan desələr, səni təkzib eləsələr, cavab ver, heç vaxt əsəbləşmə. Və in mudihətə fəla təfrəh. Əgər səni tərif eləsələr, öz qarşına səni tərif eləsələr, yaxud sənin arxanda səni xoş sözü desələr, səni tərif eləsələr, bu söz səni satanda, cavab ver, sevinməyəsən, xoşal olmayasan. Və in umimtə fəla təqzəh. Əgər səni pisləsələr, məuz billah, sənin arxanda hər hansı pis söz desələr, sən narahat olmayasan, qəmlənməyəsən. Başqa bir vəsiyyəti də var, Man Bağır ilə salamın da zahirən şiələrin yerinə olur ki, bizlərə də aiddir. Şiədən biri imamın yana gələr ki, özür ki, ancaq mənə vəsiyyət elə. Ki, ömrümüzün axır günləridir, istəyən biz vəsiyyət edəsən. İmam Bağır ilə salam zahirən şiəyə üç dənə şiə vəsiyyət elə. Birincisi bu ki, usikə bi təqvallah. Bu usikə bi təqvallah, yəni tövsiyə edən əxlaqı. Bu, bütün imamların vəsiyyətində var. Peyğəmbərdən tutmuş, İmam Əli ə.səlam ta 12-ci bamba kimi bu vəsiyyət, əvvələ vəsiyyət. İmam Bağır ə.səlamın bu şey birinci vəsiyyətə bu elədir. Usikə bi təqvallah. Səni tövsiyə edirəm, səni vəsiyyət edirəm, ilahi təqvallah. İlahi təqvallah olsun. Əxlaqın, ədəbin olsun. Təqva insanın üstünlüyü meyyarıdır. Yəni, Allahın yanında insanın gözəlliyi, insanın varı, insanın dövləti, necə deyim, insanın nəsəbi, əhəmiyyət kəsb eləmir. Allahın yanında üstünlüyü meyyarı təqvadır. Dedik ki, Allah-u Teala Hücərat Suresinin 13-cü ayəsini yazdırır. Bismillahirrahmanirrahim. İnnə əkrəməkum indəllah ətqaqum. Sizin yanınızda ən dəyərliniz, ən əziz kəs təqvalı olanınızdır. Təqvalı olmaq ilahi elmi ələ gətirməyə səbəb olar. Dedik ki, Allah-u Teala Quranda vurur. İttəqullah, təqvalı olun. Və yəlləkumullah. Təqvalı olun ki, Allah-u Teala sizə təlim versin, elm versin. Təqva olmaq insanın təqvası olmalı. Səbəb olar ki, insan Allahın rəhmətində qərar tapsın. Allahın məxfirətində, Allahın bağışlanmasına qərar tapsın ki, Allah bu ancaqda buyurur, ittəqu. Ey müsəlmanlar, ey müminlər, təqvalı olun. Niyə? Ləalləkum tülhəmmə. Bəlkə sizdən rəhmətləm. Yəni, təqvalı olmaq, bayıs olar ki, insana rəhim olsun Allah tərəfindən. Allah bizə rəhim eləsən. Təqvalı olmaq, insanın əməllərinin, ibadət, itaatın qəbul olmasına səbəb olar. İnnəmə ətəqəbbəlallah nəmunu təqvid Allah təqvalı, yalnız təqvallardan qəbul edir. Təqvallardan qəbul edir. İmamın ikinci vəsiyyəti, bu oldu ki, və iyyəkə vəl-mizan. Buyurdu ki, eşik, zarafatdan çəkin, zarafatdan uzaq ol. Niyə? Fə innəhu yuzhidul heybətən rəcul və mağən məcməcə. Buyur ki, mənim əzizim, zarafatdan çəkinliyə, tüm zarafat etməkli insanın, kişinin, müminin, abrın və heybətin aradır. Dinimizdə zarafat iş deyil, zarafatın, zarafat əgər həddi hüdudunda olsa, əxlaq çərçivəsində olsa, İslam daxilində, İslam çərçivəsində olsa, haqdan kənarı olmasa, bəyənilmiş zarafatın İslamı təyin edir. Necə ki, Peyğəmbər buyurur ki, mən zarafat edirəm. Peyğəmbər buyurur ki, müsəlmanlar, mən zarafat edirəm birisi. Lakin mənim zarafatım əxlaqdan, ədəbdən və haqdan kənar deyil. Haqq olan bir şeyi zarafat edirəm. Və o da İslamdan, əxlaqdan xaric olan bir şey olmaz. Üçüncü vəsiyyəti oldu ki, وَعَلَيْكَ بِالدُعَايَ لِإِخْوَانِكَ بِظَحْرَ الْغَيْمَ فَإِنَّهُ يَحِيلُ الرِّزْقَ Üçüncü vəsiyyəti oldu ki, sənin mümin qardaşın üçün etdiyin dua, sən kimi mümin müsəlman qardaşı o dua edərsən. Xəlbətə dua edərsən, zahirdə dua edərsən, mümin qardaşı oradan çıxartmaq. Sənin mümin qardaşın üçün etdiyin dua
səbəb olar ki, səndən ruzun arda. Allah sənə ruzuyu çox görə. Rəvayətin axırında buyurur ki, Bəqolihu sənəfə. İmam bu cümlə üç dəfə buyurdu. İştihaz buyurdu ki, mömin qardaşı üçün dua elə ki, sənin ruzuyu artıradın. İnşallah Allah bizi İmam Baqir əleyhissalamdan Əhl-i Beytdən ayrı salmasın. Və bu dediklərimiz, bu imamın buyurduqları, bu vəsiyyətlər, tövsiyələr inşallah bizim ruhumuzda əsər qoysun, zihnimizdə əsər qoysun inşallah bunlara yerinə yetirək. Allah inşallah bizləri bağışlamamış dünyadan aparmasın. Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.